Dövlət başçısı təxminən 30 dəqiqə davam edən çıxışında faktiki bütün istiqamətlər barədə ətraflı məlumat verdi. Dünya düzənində yer alan bütün hadisələri geniş təhlil edərək gələcək fəaliyyət strategiyasının əsas konturlarını müəyyənləşdirdi. Gəlin görək nədir bu istiqamətlər. 1. Qlobal təhlükəsizlik məsələləri. 2. Ərzaq böhranı ilə mübarizə strategiyası. 3. Cənubi Qafqazda post-müharibə dövrünün prioritetləri. 4. Böyük sülh və regional əməkdaşlıq üçün perspektivlər. 5 enerji təhlükəsizliyi. Azərbaycan mübarizədə qalib gəldi. Mübarizə ədalətli idi. Mübarizə labi-dü idi və ədalətin, beynaxaq hüququn və Azərbaycan xalqının milli ləyaqətinin bərqarar olunması ilə nəticələndi. İndi biz sülh haqqında danışırıq. Hesab edirəm ki, belə uzunmüddətli qarşıdurmadan sonra ədaləti bərqarar edən və təcavüzkârı məğlub edən ölkənin qısa müddət ərzində sült təklif etməsi dünyada nadir hallardan biridir. Mühalibələr tarixinə baxsanız, bir çox hallarda bu mənzərə müşahidə edilmir. Nə üçün biz sülhü seçdik? Çünki biz Cənubi Qafqazda sabit, dayanıqlı inkişafı görmək istəyirik. Bu nadir fürsətdir. Prezidentin dediyi bu stata ayrıca olaraq toxunmaq istərdik. Belə uzun müddətli qarşıdurmadan sonra ədaləti bərqərar edən və təcavüzkarı məğlub edən ölkənin qısa müddət ərzində sülh təklif etməsi dünyada nadir hallardan biridir. Bəli, həqiqətən də, bir qədər öncə qeyd etdiyimiz kimi tarixdə müharibələr çox olub. Beləcə də qalıb dövlətlər də çoxdur. Elə 1-ci və ya 2-ci dünya müharibəsini götürmək olar. Qalib gələn dövlətlər istər tək, istərsə də əgər qələbə müttəfiqliklə əldə olunubsa, kollektiv şəkildə aparılan müzakirələrdə gəlin görək hansı qərarlar qəbul ediblər. Məğlub ölkələrin ərazilərini parçalayıb ya özündən aslı vəzidə salmaq ya da ümumiyyətlə yox etmək, yer üzündən silmək. Bəs qalıb Azərbaycanın məğlub Ermənistandan istəyi nədir? Ərazi iddialarını son qoymaq, sərhədlərin delimitasiya və demarkasiyası prosesini həyata keçirmək, mina xəritələrini vermək və Ermənistanın özü üçün də həyati əhəmiyyət kəsb edən nəqliyyat layihələrini reallaşdırmaq. Özü də bütün bunlar dikteyt dili ilə deyil, məhz danışıqlar, müzakirələr yolu ilə qarşı tərəfə təqdim olunur. Amma əlbəttə ki, onu da deyək, hələ ki Niyə hələ ki? Çünki biz bir dövlət, bir xalq olaraq zorun, qəddarlığın, güc tətbiq edərək dağıtmağın, öldürməyin, məxf etməyin əleyhinəyik. Niyə hələ ki? Çünki biz hər zaman sülh, əminamanlıq, tərkəsizlik, sabitliyi sevmişik. Niyə hələ ki? Çünki biz kiminsə ölməyini, yaralanmağını, anaların övladsız, uşaqların atasız, ailələrin başsız qalmağını istəmirik. Düşmən olsa belə. Amma Bucaq ki sümüyə dirəndi, səbir kasası dağıldısa, bəssalam. Hələ ki bütün baş verənlərə səbrlə yanaşırıq. Amma bu dəfə səbrimiz 30 il çəkməyəcək. Buna haylar tam arxayin ola bilər. Əgər Ermənistan hələ də ipə sapa yatmayan baş bilənləri ikili oyunlarını davam etdirsələr, dovşan kimi gizləndikləri deşiklərdən həyəsiz bəyanatlar versələr, ağıllanmasalar, haylar üçün 44 günlük vətən müharibəsində başlarına endirilən dəmir yumruq inanın ki, şükürlü olacaq. Bu dəfə Ermənistanın bir dövlət, bir xalq kimi mövcudluğu sual altında qalacaq. Bax O günün baş verməməsi üçün ən qısa zamanda Azərbaycanın irəli sürdüyü məlum beş prinsip əlavəsiz, hər hansı şərt olmadan qəbul edilməli. Ermənistanın özünün də imza atdığı məlum bəyanatların hər biri mütləq şəkildə icra olunmalıdır. Başqa sözlə seçim haylarındır. Ya dəmir yumruq, ya da sülh, təhlükəsizlik, əməkdaşlıq mühiti. Biz seçimimizi etmişik. Əslində postmərhəbət dövrünə təşkil edilən Qlobal Bakı Forumunun məqsədlərindən biri də məhz bu idi. Azərbaycan öz seçiminə bir daha məhz Bakı platformasından yararlanmaqla dünyaya çatdırırdı. Prezident Əliyev müəllifi olduğu Qlobal Bakı Forumunun tribunasından Ermənistana və onun hələ də başını itirib ayaqlarına axdıran baş bilənlərinə konkret mesajlar ünvanladı. Nə idil o mesajlar? To see that Armenian Bu 5 prinsipin Ermənistan hökuməti tərəfindən qəbul edilməsi bizi məmnun etdi. Beləliklə, bu müsbət dinamikadır. Lakin indi biz praktiki icraya keçməliyik. Çünki işğal vaxtının tarixindən bildiyimizə əsaslanaraq danışıqlar apararkən bəzən Ermənistan rəsmiləri tərəfindən hətta yüksək səviyyədə ifadə edilmiş sözlərin o qədər də böyük məna daşımadığını bilirik. An Azərbaycan o bizə addımların atılması lazımdır. Azərbaycan artıq öz tərəfindən sülh razılaşması üzrə Azərbaycan komissiyası qurdu və biz eyni addımın Almaniya tərəfindən atılmasını da gözləyirik. Bu addım atılan kimi və ya atılan təqdirdə danışıqlar başlayacaq.